xarici dövlətlərin yeşi də qarşı mübarizə apardığı bir vaxtda isə Azərbaycan da daxil olmalı bütün dünyada virtual IŞİD döyüşlərinə marağın artması həyəcan doğurur. İndi təqdim edəcəyimiz reportajda gənclərin etdiyi etiraflar ciddi bir problemi ortaya qoyur və bu barədə doğrudan fikirləşməyə dəyər. İş burasındadır ki, virtual döyüşlərə qoşulan gənclər terrorçuların tərəfində oynamaqda maraqlıdırlar və bundan həzz alırlar. Məhz bu məqam müvafiq dövlət qurumlarını, bütünlüklə cəmiyyəti elə uzağa getməyək, valideynləri narahat etməlidir. Məsələyə diqqət isə əməkdaşımız Natiq Nailoğlu çəkir. Əslində, bugün bütün dünyanın prioritet probleminə çevrilən terrorçu qruplaşma IŞİD bu adla olmasa da hələ illər əvvəl mövcud idi. Lakin, virtual aləmdə. Təxminən 15 ildir fəal şəkildə yayılan savaş oyunlarının isə indi milyonlarla təhsilçisi var. Nəzərə alaq ki, indi IŞİD-in tərkibində döyüşənlərin əksəriyyəti də 20-30 yaş arası olan gənclərdir. Deməli, burada heç də təsadüfdən danışmaq olmaz. Çünki 10-15 yaşlarından bax, bu cür savaş oyunlarına köklənən yeni yetmələr zaman keçdikdən sonra real həyatda baş verənləri bax, bu cür hadisələrə bənzətdiyindən onlar da həmin oyunun bir oyuncusuna çevrilmək istəyir və nəticəsi də ağır olur. IŞİD-in tərkibinə hətta Avropanın fərqli ölkələrindən qatılan gənclərin də barəsində aparılan araşdırmalar göstərib ki, onların əksəriyyəti də bu oyunun oyuncularıdır. Azərbaycanda bu tipli savaş oyunlarına maraq göstərən yeniyetmələr arasında da qısa bir sorğu apardım. Heç olurmu ki, oyunu terrorist kimi davam etdirəsən? Bəli, uşaqların əksəriyyət kimi mən də terrorist kimi davam etdirməyi sevirəm oyunda. Yəni, belə daha maraqlı olur. Yəni, intriqa daha çox olur. Yəni, insan oyunda, belə olanda daha çox oynamaq istəyir. Oynayarkən terrorist mövqələrini seçirdi həmişə. Həmişə terrorist kimi oynamışsın. Bəli, əslində düşündürən cavabdır. Bizi və ya yaxınlarımızı, dostlarımızı potensial terrorçu kimi hazırlayan vasitələr özümüzlə bilmədən həyatımızın bir parçasına çevrilib. Deməli, hardasa bugün ortaya çıxan terror qruplaşmasının yaradıcısı bir zamanlar sadəcə adi bir oyun oynadığını zənn etdiyimiz sakit bir məktəbli də ola bilər. Bir faktda nəzər salaq. Bugün siz deyin, yəni IŞİD oyunu adı altında yüklənə saytlarında yüklənə onlarla oyun var. Təkcə YouTube video portalında bu cür oyunların tanıtım çarxını azı 400 minə yaxın istifadəçi izləyib. Elə bir o qədər adam da onu yükləyib. Hansı ki burada hədəfi necə vurmağın lazım olduğu və partlayış törətməyin yolları göstərilir. Bu, ağlamalı olduğu kimi həm də gülməli bir məqamdır. Təsəvvür edin ki, bugün dünyanın, belə desə, əcdaha dövlətləri bir araya yığılıb IŞİD-lə mübarizənin yollarını axtarır. IŞİD isə öz oyununu davam etdirir. Elə sözün hər iki mənasında. Psixologlar isə bu cür oyunlardan qorunmağın lazım olduğu barədə həyəcan təbliği çalırlar. Aqressiyanı təbliğ edən oyunlar övladlarınızı IŞİD oyununa gətirməsə də başqalarının başına oyun açmağa səbəb ola bilər. Mübahisələrdir. Tətbiq etməyə çalışırlar bəzən onlarda. Belə deyək ki, bu savaş oyunlarına çox zaman sərf etmə aqressiyanın artmasına gətirib çıxarır, ətrafına münasibətdə konfliktlərə gətirib çıxarır. Bunlardan qorunmaq isə heç də asan deyil. Çünki virus kimi bütün dünyaya yayılan bu cür oyunların konkret olaraq kimlər tərəfindən yaradıldığı bilinmir. Məhkəmə səviyyəsində bu saytların deyək ki, Azərbaycan ərazisində yayılmasının qarşısı alına bilər. Bunları yayan hansı bir şirkətlər varsa bunlara qarşı sanksiyalar tətbiq oluna bilər və s. Yəni bu tip addımların atılması mümkündür. Deməli, hələ çox ailələr gələcəyi olan övladının IŞİD oyununa çevrilən meydanlardan ölüm sorağını alacaq. Bu cür hadisələrdən qorunmaq isə sizin əlinizdədir. Övladınızı kompüter oyunları arxasında vaxt keçirməyə yönləndirməkdənsə onları insanlarla ünsiyyətə istiqamətləndirin.